Endometroid kistlər qadınlarda rast gəlinən kistlərin 10%-ni təşkil edir və endometroid kistlər necə yaranır? Endometrial hüceyrələrin uşaqlıqdan kənar toxumalarda implantasiya olunması nəticəsində məhz bu kistlər yaranır. Endometroid kisti olan qadınlarda yəni klinik əlamətlər adətən yumurtalıqların çox ağrılı olması, menstrual siklin ağrılı olması, alqodismenoriyalardır və adətən sonsuzluqda müraciət edən xanımlar arasında biz bu diaqnozu qoyuruq və ən əsas ağrılaşması sonsuzluqdur. Yəni endometroid kisti olan xanımlarda ovulyasiya getmir və bu zaman əlbəttə ki, müalicə metodu olaraq cərrahi metod seçilir və yanaşı olaraq konservativ olaraq əməliyyatdan sonra, kistektomiya əməliyyatından sonra progestinlər təyin olunur. Bu əməliyyat aparıldıqdan sonra 2-3 ay sonrasında, yəni xəstədə hamiləlik müşahidə olunur.